Şəhdliyi də öz-özünə şəhdliyi arzulamışdı adam. Deyirdi ki, Allah məni vətənin torpağın uğrunda şəhid eləsin. Allah da arzusuna çatırdı balam. Dövlət Sərhəd Xidmətinin giziri Mirsədi Bağırov Azərbaycan ərazi bütövlüyü uğrunda gedən 2-ci Qarabağ müharibəsində iştirak edib. O, oktyabrın 10-da Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Gizirin anası Səadət xanım bildirir ki, şəhid olmaq Mirsədin arzusu olub. Kanal 10-ca danışan Səadət xanım deyir ki, bütün övladlarını vətən uğrunda qurban verməyə hazırdır. Mirsədi çox mehriban, əvvəldən uşaqlığından çox mehriban uşaq olubdur. Həmişə o vətən üçün, bayrağı üçün çox sevirdi, vətənini bayrağını çox sevirdi. Biz həmişə ona pul verirdik, məktəb xərcliyi üçün bayraq alırdı. Bax, o divardakı bayrağı özü öz xərcliyi ilə alıb oradan asıbdı. Bayrağı çox sevirdi, vətənimizi çox sevirdi. Həmişə atasına deyirdi ki, ata, mən böyüyüb, hərbiçi olacağım, torpaqlarımızı alacağım. Böyüdü də öz arzusuydu, hərbi xidmətə getdi, orada oxudu, gizirlik kursunu oxudu, işləməyə başladı. Fevral ayından işləyirdi Mirsədi. Sonra 2-ci Vətən müharibəsi döyüşlərində, Füzuli istiqamətində döyüşlərdə şəhid oldu. Öz arzusuydu, öz-özünə şəhidliyi arzulayırdı ki, mən vətən torpağında şəhid oldum. Xəbəri bizə zəng gəldi, atasına zəng gəldi Sədinin öz nömrəsi ilə. Dedilər ki, bu itiribdir, telefonu marketin qabağında düşübdür. Sonra Mirsədinin təvəllüdün soruşu, farda xidmət elədiyini soruşanda şübhələndi. Nəysə, dedi ki, atasına dedi ki, aqsaqqal, telefon burada düşübdür, gəlib götürə bilərsiniz, ya biz sizə göndərə bilərik. Bir neçə dəqiqədən sonra zəng gəldi ki, oğlunuz şəhid olubdu, vətən sağ olsun. 10 oğlum olsa, onu da vətənə qurban eləyərdim. Mən bunu öz görəni kimi demirəm, qəlimlə deyirəm. Özümüz də məcbur köşkün olmuşuq. Həmişə deyirdi ki, ata, torpaqlarımızı azad eləyəcəyik, gedib öz ata torpağımızda ev tikəcəyik, orada yaşayacaq. Öz arzusuydu, öz seçimiydi. Şəhdliyi də öz-özünə şəhdliyi arzulamışdı adam. Deyirdi ki, Allah məni vətənin torpağın uğrunda şəhid eləsin. Allah da arzusuna çatırdı balam.